1960-cı ildə futbol üzrə SSR-nin millisinin heyətində Avropa çempionu olan Viktor Ponedelnik 84 yaşında dünyasını dəyişib. Bir qaz Demokrat Aza istinadən xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Keçmiş futbolçunun qızı atasının ölməsi barədə sosial şəbəcə hesabında yazıb. Qeyd edək ki, Viktor Ponedelnik Yugoslaviyaya qarşı final qarşılaşmasında SSR komandasının qələbə qolunu vuraraq komandasını Avropa çempionu edib.